qab yuyan, paltar yuyan, qarışdırıcı, kartof soyan və daha nələr nələr. Bunlar xüsusilə uşaqlı anaların ən böyük köməkçiləridir. Uşaqlı anaların ən böyük köməkçilərindən biri də xoşbəxt sabahlardır. Çünki biz də sizə uşaq böyütməyin, yemək bişirməyin, fərqli məkan tapmağın ən qısa və ən asan yollarını öyrədirik. Siz də öyrənmək istəyirsinizsə, onda ekrana yaxın əyləşin. Vəssalam, bugündən etibarən bu evdə yeni qayda qanunlar olacaq. Yəni, qaydalara əməl ediləcək. Fast food yemək qadağandı. Axşam 8-dən sonra yemək qadağandı. Yeməklə su içmək qadağandı. Neyini, başqa yolum yoxdur axı. Osmanı düzgün qidalandırmağa çalışıram. Zülfiyə də deyir ki, uşağı körpə vaxtından düzgün qidalandırmaq lazımdır. Zülfiyənin başqa məsləhətlərini də eşitmək istəyirsinizsə, gözünüz bizdə olsun. Bugünkü efirimiz çox dadlı olacaq. Ona görə efirimizi qaçırmışsınız, çünki bugün menyumuzda nuggets var. Nuggets uşaqdan böyüyə hər kəsin sevdiyi bir yemək növüdür, fast food növüdür. Bilirik ki, uşaqlar bizimlə birlikdə gəzməyə çıxdıqda birinci istədikləri şey restoranda nə olur? Nuggets. Elə biz də valideynlər bunu evdə çox sağlam şəkildə özümüz övladlarımıza hazırlaya bilərik. Gəlin, vaxt itirmədən başlayaq. Nuggets üçün bizə nələr lazımdır, onları sadalayım. 2 ədəd toyuq filesi, 2 ədəd yumurta, 1 stəkan un, 1 stəkan suxari və zövqə görə sarımsaq. Nuggetsdə mən bugün toyuq filesi istifadə edəcəm. Ancaq bütün efirlərimizdə olduğu kimi həmişə sizə alternativləri təqdim edirəm. Məsələn, toyuq filesi yoxdursa, evdə hind quşu ətini də istifadə edə bilərsiniz. Hətta toyuğun digər hissələrində ətini nuggetsə rahatlıqla istifadə edə bilərsiniz. Bu sizin istəyinizdən asılıdır. Əsas odur ki, evdə özünüz uşaqlarınız üçün rahat görəcəksiniz. Çox asan bir şəkildə necə nuggetsi xırçıltılı, üzəri xırçıltılı, ləzzətli nuggets hazırlaya bilərsiniz. Mən bugün fileni blenderda, xırdalayıcıda istifadə edəcəm. Siz istəsəniz, əgər evdə belə bir aparat yoxdursa, ət çəkən maşından da istifadə edə bilərsiniz, heç bir fərqi yoxdur. Əsas odur ki, fileni tam şəkildə əzilənə qədər, keçirənə qədər, xırda hissəcikləri gələnə qədər rahat-rahat keçirin. Toyuq filesini birinci hissələrə ayırıram. Bəzən reseplərə rast gəlirik, içərisində nuggetin göyərti əlavə edirlər və yaxud da başqa ingredientlər, hətta yumurta belə əlavə edirlər. Ancaq əmin olun ki, bugün verəcəyim resept nugget üçün ideal reseptdir. Çünki nuggetin içərisi tamamilə toyuq əti, üstü isə xırçıltılı olmalıdır. Mən əlavə olaraq sarımsaq istifadə edirəm ki, daha belə deyək, ətirli olsun, daha dadlı olsun, uşaqlar iştahla yesin. Ancaq yenə də bu istəkdən asılıdır. İstənilən ədviyyatı, hətta sarı kök belə qata bilərsiniz. Sadəcə sarı kök qatdıqda toyuğun rəngi biraz sarıya doğru dəyişdiyi üçün bəzən uşaqlar istəməyə bilər, kapriz edirlər, belə deyək. Belə bu qədər. Əslində, nuggetsin toyuğunu siz bir saat soyuducuda saxlasaz, daha yaxşı olar, tam formasını alar, nuggetslər daha səliqəli çıxar. Ancaq vaxtınız yoxdursa, əmin olun, çox da fərq eləmir. Şəxsən mən bilirəm, analar da tez bazar iş görməyi çox sevir. Zaman azlığından, qıtlığından, uşaqlar üçün tez bazar nə hazırlayım deyir. Ona görə siz də bu formada elə mən bugün efirdə hazırladığım kimi hazırlaya bilərsiniz. Nuggetsə bəzən valideynlər deyir ki, necə forma verirsiniz, necə belə səliqəli çıxır, o həmişəki o fast foodlar kimi bizim gördüyümüz. İndi bugün görəcəksiniz ki, əslində mətbəxtdə bəzi layihələr var ki, onları bilsək, kifayət qədər səliqəli nuggetslər əldə eləmiş olarıq. Eyni ilə sarımsağı da blenderdən keçirə bilərsiniz və yaxud da xırda-xırda doğrayıb toyuq ətinə əlavə edə bilərsiniz. Mən sarımsağı bu formada doğruyuram, çünki düşünürəm ki, belə etdikdə nuggetslər daha ətirli olur. Belə, artıq nuggetsin əsas hissəsini hazırladıq. İndi isə keçirik, onu necə forma verəcək, mən sizin də onu göstərəcəm. Deməli, bizə stretch film lazımdır. Birinci, stretchi bütün taxta boyu səliqəli şəkildə yayırıq. Bunu niyə görə eləyirəm? Çünki toyuq əti yapışqan olacaq və siz nuggetsi istədiyiniz formada kəsə bilməyəcəksiniz. Və bu formada etdikdən sonra, bayaq qeyd elədiyim lifehack elə buradadır. Bu streçin üzərində toyuğu yayıb, istədiyiniz forma verib, hətta yumru-yumru şəkildə də kəsib, dondurucuda dondura bilərsiniz və ürəyiniz istədiyi anda
Nə edəcəksiniz? Toyuğu çıxardıb, qızğın yağda, suxariyə yumurtaya batırıb, nagetsi əldə etmiş olacaqsınız. Baxın, beləcə toyuq ətini streç üzərinə yayırıq. Amma gördüyünüz ki, biraz çətinlik çəkirəm, yapışqandı. Ona görə Kiyev kotletini necə hazırlayırıqsa, nagetsə də eyni belə deyə, prosedur tətbiq edirik. Əlimizi bu formada suya batırırıq və toyuğa rahatlıqla forma veririk üst hissəsinə. Eyni ilə bunu bıçaqda da tətbiq eləyəcəyik. Bıçağı da suluyursunuz birazca ki, rahat toyuğu kəsə bilək. Bəzən valideynlər şikayət edir ki, övladım fast food-a meyillidir. Biz parka getdikdə daim şəkildə fast food istəyir. Ancaq əmin olun ki, siz evdə elə bu fast foodları hazırlasaz, övladlarınız o çöldə yedikləri, restoranda yedikləri fast foodu heç sevməyəcəklər. Çünki evdə hazırlanan mənə gəlir ki, ən gözəlidir. Nagetsləri mən kvadrat formada edəcəm və artıq bıçağı suluyub toyuq hissəni kəsirik. Mən kvadrat formada edirəm. Hətta evinizdə formalar varsa, yumru formada da kəsə bilərsiniz. Bildiyimiz peçeniyə qəlibləri olur, ürək formasında, hətta ulduz formasında onlarla belə kəsə bilərsiniz. Ancaq onlarla kəsdikdə nəyə diqqət eləməlisiniz? Toyuğu 2 saat soyuducuda saxlayın ki, forma ilə kəsdikdə itirməsin formasını, rahat şəkildə qızarda biləsiniz. Nagetsin üzərinin xırçıltılı olması üçün onu 2 mərhələdə suxariyə və una buluyuruq. Bəzən valideynlər deyir ki, məndə niyə üstü xırçıltılı olmur sizdəki kimi? Ola bilər ki, siz təkcə bir mərhələli, yəni una buluyursunuz. Yumurtaya daimi şəkildə bulanan bilirəm ki, valideynlər yazır mənə, biz buluyuruq. Un evdə suxarı olmadı, nə edim? Evdə suxarı yoxdursa, özünüz çörəyi qəşəng sobada qızarda bilərsiniz və daha sonra onu un şəklinə gətirə bilərsiniz. Yəni, hər şeyin çarəsi var. Belə bu qədər. Artıq qaldı bizdə sonuncu mərhələ, nagetsləri. Birinci una, daha sonra yumurtaya və ən sonda yenidən suxariyə buluyub, qızğın yağda qəşəng iki tərəfli qızardacaq. Nagetsləri servis edərkən, bax beləcə kahı üzərində qoya bilərsiniz. Hətta kahı ilə dürüm şəklində də büküb uşaqlarınıza sevdirə bilərsiniz. Burada mən nagetsləri heç bir salfet üzərinə qoymadım. Çünki əmin olun, nagetslər yağ çəkmir özünə. Bu formada hazırlayın. Gördüyünüz kimi tavaya əlavə etdiyim yağın hamısı tavada olduğu kimi qalır. Ona görə salfet üzərinə düzməyə ehtiyac yoxdur. Birbaşa kahının üzərinə əlavə edin. Belə artıq nagetslər hazırdır. Əminəm, bugün elə vaxt itirmədən bu resepti evdə sınaqdan keçirəcəksiniz. Böyükdən kiçiyə hamınız çox beğenəcəksiniz və məncə evdə hazırladıqdan sonra artıq övladlarınız çöldə fast food sevməyəcək. Deyəcək mama, biz elə evdə hazırladığı nagetsdən hazırla. Bu qədər. Gələn efirdə görüşərik. Sağ olun, salamat qalın. Uşaq gördüyünü götürür. Məsələn, evdə yanında kitab oxusan, o da sənə baxıb mariflənəcək. Bağırtı, qışqırıq eşitsə, ona adət eləyəcək. Uşağın yanında axı siqaret çəkmək olmaz. Görsə düşünəcək ki, belə də olmalıdır. Day bilməyəcək ki, siqaret sağlamlığın ən böyük düşmənidir. Görəsən, peşə seçimində də uşaqlar gördüyünü götürür. Əslində, məncə, valideynlərin yolunu davam eləyənlər də var, davam eləməyənlər də var. Bəs görəsən, bugünkü istedadlarımız necə? Məşğuliyyətlərini görüb götürüblər, yoxsa ailələri yönləndirib? Bu günləri bizim studiyamızın bir yox, bir neçə qonaqları var. Qızlar, salam, necəsiniz? Yaxşı. Bu günləri mənim qonaqlarım şirin, şəkərli karamellər qrupunun qızları. Hə, qızlar, deməli, mən bildiyimə görə sizin 8 yaşınız var hamınızın, düzdür? Bir altı sən deyəsin 9 yaşın var, düzdür? Baxın, karamellər qrupu çoxdan yaranıb, yoxsa yox? Bizim qrupumuz keçənib yaranıb, amma buna baxmayaraq çoxlu medallarımız var. Mən də onu deyirəm də, bax, səhərdən baxıram qızlar, medallar vıza da. Deyirəm, ay da, bunların nə qədər medallar var, özdə ki, əksəriyyəti qızıl medallardır.
Deyin görün bunları necə qazanmışsınız? Həmin çox maraqlıdır. Hı? Necə qazanmışsınız? Aya, necə qazanmışsınız bax bu medallar? Çətin idi qazanmaq? Yox. Məsələn, nə eləmişsiniz ki, bax, siz hansı rəqslər eləmişsiniz ki, siz bax bu medalları qazanmışsınız? Sol rəqslər və qrup. Qrup rəqsləri. Müəlliminizin adı nədir? Yelena Anatolyevna. Yelena Anatolyevna. Hə. İndi deyin görüm ki, qızlar, baxın, kim mənə danışacaq görüm ki, bu medallar hansı müsabiqələrdə qazanılıb? Kim danışacaq? Alsın, sən danış. Dinamo'da, Sərhədçidə. Sizə bax bu rəqsə gəlib getməkdə ümumiyyətlə kim dəstək edir ailədən? Mən özüm getmək istəyirdim. Uşaqlığımda bacım həmişə gimnastikaya gedirdi. Məndə də onunla xoşuma gəldi, getmək istəmiş. Rəqsə getmək istəmişsən. Aha. Mənim anam istədi qoymaq. Bəs ana istəyəndən sonra sənin özün həvəsi yarandı? Hə. Yarandı. İndi rəqsə atmaq istəmirsən? İstəmirəm atmaq. Hə, istəmirsən. Aha, məsən? Mən özüm istədim getmək gimnastikaya. Aha, özün istədin getmək və sonra da rəqsə başladın getməyə. Düzdür? Aha. Ayan, sən? Mən də özüm istədim. Sən də özüm. Anaya dedin ki, ana, mən rəqsə istəyirəm. O da sənə rəqsə qoydu. Ah, bəs sən? Mən də özüm istədim. Deməli, hamınız özünüz istədiniz və hamınız getirdiniz. Bir tək səndən başqa. Amma sən də artıq sonra rəqsi sevməyə başladın, düzdür? Qəşək gözəl bugünləri görsənirsiniz. Mən elə başa düşürəm ki, siz birazdan rəqsdə oynayacaqsınız. Nə rəqs oynayacaqsınız? Karamelka qrup. Deməli, öz qrupunuzun adına uyğun bir rəqs oynayacaqsınız. Hə, karamellər rəqsi. Karamellər qrupu, karamellər rəqsi oynayacaq yəni. Cücələrim turnirində necə oldu ki, siz qalib oldunuz? Çoxlu çalışmaq lazım idi. Biz də həmişə rəqslərimizi təkrarlayırdıq. Kim getmişdi o turnirə? Sən getmişdin, Alsu. Sonra kim getmişdi? Mən də getmişdim. Üçünüz getmişdiniz. Biz. Ancaq üçünüz. Bax, mən bilirəm ki, Dinamo-da siz qalib oldunuz, birinciliyə layiq görüldünüz. O necə oldu? Orada hamınız çıxış edirdiniz, yoxsa necə? Hamınız. Qızlar, bax siz belə şirinsiniz, gözəlsiniz. Mən deyin görüm ki, şokolada sevirsiniz. Bəli. Ona görə də mənim sizə hədiyələrim var. Hər birinizə hədiyələrim var. Bizim baş sponsor Şoki Moki şokoladlarından sizə şirin, dadlı, ləzzətli şokoladlar var. Hə, şokoladlarımız verildi və bu söhbətin şirin nöqtəsində biz rəqsə baxacaq. Hit the road, Jack. Don't you come back. I guess if you say so, I'll have to pack my things and go. That's right, hit the road, Jack. And don't you come back no more, no more, no more, no more. Hit the road, Jack. And don't you come back no more. What you say? Hit the road, Jack. And don't you come back no more, no more, no more, no more. Hit the road, Jack. And don't you come back no more. Now, baby, listen, baby, don't you treat me this away, cause I'll be back on my feet someday. Don't care if you do, cause it's understood. You ain't got no money, you just ain't no good. Well, I guess if you say so, I'll have to pack my things and go. That's right, hit the road, Jack. And don't you come back no more, no more, no more, no more. Hit the road, Jack. And don't you come back no more. What you say? Hit the road, Jack. And don't you come back. Bu gün istirahət günüdür. Biz Osmanla qərar verdik ki, əyləncəmizi iki yerə bölək. Oğlum heyvanları çox sevir. Mən də hər dəfə ona heyvanlara sahib çıxmağı, onları qorumağın yollarını izah edirəm. Məsələn, küçədə sahibsiz qalan itlərə biz Osmanla bugün yemək verəcəyik. Pişiklər üçün yuva düzəldəcəyik. Sonra da Aysel ilə Barışa zəng eləyib, onların məsləhət gördüyü məkana gedib gəzəcəyik. Nə vec nə deyək? Qarşıdan istirahət günləri gəlir, sən evdə qalacaqsan. Dərd də məni götürəcəkdir ki, mən bu uşaqla nə eləyəcəm?
Amma həm siz valideynləri sevindirmək üçün, həm də elə özüm üçün yeni bir məkan axtarışına çıxmışam. Beləliklə, qarşılayım. Biz bugün qarşıdan gələn istirahət günlərini yaxşı dəyərləndirməyimiz üçün növbəti əyləncəli bir məkan tapmışıq. Beləliklə, Zəhrimovla yerləşən uşaq əyləncə mərkəzinə gəlmişik ki, Barış əylənsin. Düzdür, artıq Barış burada niyyət sartı başlayıb əylənməyinə. Amma gedək, buranı gəzək, ətraflı şəkildə sizə də təqdim edək. Barış dayanıb salamlarsa. Gəl, gəl, gəl. Sən dostu, hamısı hoş gördük. Zəfirmol Ticarət Mərkəzi Bakı Dairəvi yolu 8, Mida Yasamal yaşayış kompleksində yerləşir. Mərkəzdə müxtəlif mağazalar, kafe və restoranlar uşaqlar üçün əyləncə hissəsi fəaliyyət göstərir. Həmçinin burada fərqli tədbirlər və masterklasslar da keçirilir. Gəldi, çıxdıq Barış. Gördün? Ay, Mama, buranı istəyirəm. Yaxşı, nə istəyirsən, indi oynayacaq. Deməli, Uşaq Əyləncə Mərkəzi Zəfirmolun ikinci mərtəbəsində yerləşir. Gördüyünüz kimi biz gəldik, çatdıq və Barış artıq seçim etməyə başlayır ki, görəsən, hansı oyundan başlasın. Mən sizə ənənəvi olaraq məlumatları çatdırım. Deməli, bura gələrkən siz kart alacaqsınız, 2 manat ödəniş edəcəksiniz, kartınızı aldınız, daha sonra isə oynayacağınız oyunların sayına görə ödəniş edəcəksiniz karta və oyunlardan da istifadə etdikcə qiymətlər də sizə deyəcəm. Barış, nədən başlayırıq? Ondan. Barış bowling sevdiyinə görə nə maraqlıdır? İlk dəfədir ki, mən görürəm ki, hansısa bir əyləncə mərkəzinin içində mini bowling var. Süpersən Barış. Barış hazırda sevdiyim mini bowling tapıb burada. Bowling oynamağı çox sevir və o oynayır. Mən isə sizə bu oyunla bağlı məlumat çatdırım ki, deməli 2 manatdır bu oyun. Amma digər oyunlar fərqli dəstində qiymət olaraq. İndi onları da Barış oynadıqca sizin nəzərinizdə çatdıracam. İcazə versəsində bir gedişdə mən atardım. Bir dəmin odum da Barış, bir dənəzini. Aa, Barış, oynayırsan bunda? Yaxşı. Artıq Barış o qədər əyləncə yerlərinə gəlibdir ki, bilir ki, kartla istifadə olunur və kartın yerini tapsa, artıq özü də başlayacaq. Ay, sağ ol, olar mən eləyim. Va, dostlarımız üçün də izah eləyim ki, kartın bu hissəsini keçiririk və 1 manat balansımızdan pul çıxılır, Barış isə oyununa başlayır. Barış hazırda gəmi oyunu oynuyor və nəzərinizə çatdırım ki, birinci oyunumuz bowling oyunu və gəmi oyunu. Hər ikisi 2 manatdır, qalan oyunlar isə 1 manatdır. Hazırda mamalar üçün çox vacib bir xəbərim var. Belə ki, əziz analarımız, siz ticarət mərkəzinə rahat gələsiniz deyə şəhərdə bir neçə dayanacaqdan məhz bura avtobuslar gəlir. Ödənişsiz, bəli, bəli. Hətta ticarət mərkəzindən saat 1, 3, 5-də isə məhz şəhərə doğru avtobuslar hərəkətə başlayır. Gəl. Əcəb işləyə, uşaqlar üçün var, analar üçün yoxdur. Amma yeri gəlmişkən, burada uşaqlar əyləndiyi halda istirahət etməyiniz üçün kafe və restoranlar da fəaliyyət göstərir. Hətta alış-veriş də etmək imkanınız var. Dost və kart məndədir. Mama da gedib alış-verişə. İndi mən tək oynayacağım. Gördüyünüz kimi, burada da uşaqlar üçün maraqlı bir köşə ayrılıb, fərqli, hətta inkişaf üçün əla olan oyunlar var. Düzdür, burada lap balaca uşaqlar üçün də əslində yaş olaraq, amma Barışın da rəngarənglilik marağını çəkdiyinə görə, indi Barış da burada oynamaq qərarına gəlib. Ha,
hazırda gəlib çıxdım kafe hissəsinə. Deməli, burada əslində digər əyləncə mərkəzlərindən baxmış, kafe hissəsi biraz fərqlidir, ona görə diqqətimi çəkdi. Əslində, Barışı istəyirdim, qoyam orada. Barış oynasın, mənə gəlim kafe hissəsində əyləşim, çayımı içim. Amma fikirləşdim ki, burada da Barışın oynayacağı oyunlar var. Hətta bu lap körpə uşağı olan analar üçün daha əlverişlidir ki, uşağı gözündən uzaq qoymaq istəmirsən, istəyirsən ki, sən çayını içəsən, yeməyini yəsən, uşaq da sənin yanında olsun. Bax, bu oyunlardan balaca uşaqlar istifadə edə bilərlər. Barış da özünü 2 yaşında, 3 yaşında uşaq kimi hiss eləyir. Biz artıq Barışla əyləncəmizə biraz istirahət vermişik. Düzdür, Barış deyir ki, mən buradan getmək istəmirəm. Mən isə dedim ki, gəl biraz istirahət edək, daha sonra isə sən oyunuma başlayarsan. Dostlarımız isə məhz bu məkan haqqında maraqlanarlar. Gördüyünüz kimi Barışın biraz keyfi yoxdur, çünki istirahət eləmək istəmirdi. Elə deyirdi ki, oynayım, oynayım. Mən isə burada kafe olmuşkən dəyərləndirdim. Biz biraz istirahət edib, daha sonra isə əyləncəmizə davam edəcəyik. Əziz analar, siz də övladınızı götürüb istirahət günləri bu məkana gələrək burada maraqlı vaxt keçirə bilərsiniz. Gələn həftə hansı məkanda olacaq, bunu bilmək üçün isə ənənəyə sadiq qalaraq elə məhz bizi izləməyiniz məsləhətdir. Sonda isə rahat və gözəl geyimim üçün Aytaç Butikədə təşəkkürümü bildirirəm. Və Barış, biz həmişə nə deyirik dostlarımıza? Hələlik! Deyirlər ki, hər şeyi vaxtı-vaxtında həll eləmək lazımdır. Məsələn, maşın xarab oldusa, mütləq düzəltməlisən ki, o işləsin. Paltarın hər hansı bir yeri cırılıbsa, onu mütləq tikmək lazımdır ki, yenidən geyinə biləsən. Cırılmış hissəni yapışdırmalısan ki, tullantı olmasın. Elə özümüzün də, uşaqlarımızın da sağlam olması üçün vaxtı-vaxtında həkim müayinəsində keçməliyik. Müayinə demişkən, uşaqların təhlükəsizliyinə də diqqət eləməliyik. Evimizin uşaq üçün təhlükəsiz olması üçün çalışmalıyıq. Necə çalışmalıyıq? Bax, bu haqda mütəxəssisimiz danışacaq. Bugün Tami xanım bizim qonağımızdır. Salam Tami xanım, necəsiniz? Salam, çox sağ ol. Və bugünkü mövzumuz uşaqların yanıq xəsarətləri haqqındadır. Yəni, uşaq bu xəsarətləri hardan ala bilər, necə ala bilər və necə eləyə bilərik ki, biz, valideynlər və ətrafımız uşaqları qoruyaq? Yes, thank you so much. It's such an important topic. Bəli, təşəkkür edirəm. Bu çox vacib mövzudur. İnsanlar oddan xəbərdardır. Biz uşaqları oddan qorumaq barədə söhbət edəcəyik. Məsələn, şam kimi bəsit bir şey. Hərdən işıqlar sönür, insanlar şam yandırır. Amma uşaqları düşünmək lazımdır. Bəlkə onu hündür bir qaba qoymaq lazımdır. Yerində möhkəm dayanan, aşmayan bir qab ki, şam bitəndə masanı yandırmasın. Ehtiyatlı olmaq lazımdır. Məsələn, işıqlar sönəndə biz uşağı şam işığında dərs oxumağa göndəririk. Sonra uşaq yatır, şam yerə düşüb yanğın törədə bilər. Şamla çox ehtiyatlı olmaq lazımdır. Uşaqlara görə, şam nə olduğunu bilmədiyimizə görə yox. Sonra başqa çətinliklər var. Məsələn, siqaret. Bəlkə bizə baxan insanlar siqaret çəkmir. Amma ətrafınızda siqaret çəkən adamlar var. Və çox vacibdir ki, onlara təhlükəsiz olmağı öyrədək. Məsələn, siz onları evdən kənarda siqaret çəkməyi xahiş edə bilərsiniz. Və, məsələn, hündür bir külqabı verərsiniz ki, aşıb süfrəni yandırıb yanğın törətməsin. Sonra yanmış kötükləri tullayanda onların sönməsindən arxayın olun. Bəlkə su tökəsiniz, birbaşa zibilliyə atmayın. Çünki o da yanğın törədə bilər, şübhəsiz. Düzdür. Digər bir problem, tez-tez baş verən bir problem. Evlərimizdə təhlükəli olan kabellər ola bilir. Biz onları görürük, öyrəşmişik. Məsələn, elektrik çəngəli içərisi yanıb, qaralır. Uşaqlarınız xatirinə gəlin onları təmir edək. Arxayın olaq ki, orada bir ərimiş kabel, qığılcımlar ya da nə isə elektrikə qoşanda çox qızır. Deməli, orada problem var. Onu düzəltmək lazımdır. Düzdür. Hətta çayı belə süzəndə mütləq ki, uşaqlardan qaynar çayı qırağa qoymaq lazımdır ki, əlləri çatmasın. Tamamilə, mənim hələ ikinci danışacağım mövzu qaynar su idi. Çünki qaynar su çox təhlükəlidir və bilirsiniz, hərdən uşaqlar süfrəni dartırlar. Buna nə edə bilərik ki, süfrədən istifadə etməyək, ya da suyu süfrəyə qoymayaq, ya da elektrik çaydanından istifadə edək. Amma nəsə etmək lazımdır ki,
uşaq üstünə dağıtmasın. Bu çox tez-tez baş verir. Hər dəfə uşaqlar və ya insanlar qucağında uşaq ola-ola əllərində olan isti xörəyi dağıdırlar. Yəni isti suyu əlinizdə isti xörək və ya su olarkən başqa heç bir şeyi əlinizə götürməyin. Çox ehtiyatlı olmaq lazımdır. Yaxşı, başa düşdük ki, bu evdə olan problemlərdir və necə bunu həll eləmək lazımdır dedik. İndi isə uşaq çölə çıxanda, gəzməyə, cəmiyyət arasına çıxanda orada həmən o yanğın xəsarətlərindən biz uşağı necə qoruya bilərik? Bəli, bu çox vacibdir. Fikrimcə, insanlar od barəsində, onunla davranış qaydaları barəsində çox məlumatlıdırlar. Amma siz daimi fikirləşməlisiniz ki, mənim uşağım arxadadır, mən onu necə qoruya bilərəm? Məsələn, manqalla kebab pişirəndə ya da samavar qaynadanda uşağı çay süzməyə göndərməyin. Siz uşağımı necə təhlükədən qoruya bilərəm deyə düşünməlisiniz. Başqa bir məsələ, Novruz yaxınlaşır. Çərşənbələr olacaq. Nə etməlisiniz? Siz uşaqla indidən danışmalısınız. Onlara od barəsində, tullanmaq barəsində məsləhət verin ki, təhlükədən uzaq olsunlar. Bilirsiniz ki, məncə siz bu tədbirdə onlarla birlikdə ola bilərsiniz. Nəzarət edin. Bilirsiniz ki, bu bizim gözəl adətimizdir. Amma təhlükəsiz olmalıdır. Biz istəmirik ki, uşaq gizlin şəkildə gedib özündən böyük tonqalda tullansın. Ya da hansısa başqa bir uşaq onu qızışdırsın. Siz onların harda olmasını bilməlisiniz. Aranızda etibar olmalıdır. Problemlərdən başqası siqaretdir. Ola bilsin ki, uşaq siqaretin dadına baxmaq istəyir, lakin kimisə görəndə o siqareti yerə atır. Bu halda ev yana bilər. Uşaq deməyəcək ki, gözlüyün siqareti söndürüm. Yenə də uşaqla münasibətiniz olmalıdır. Münasibət ki, sizə inansın, bu cür şeylərdən danışsın sizə. Yanğın başlayanda söhbət etmək artıq gecdir. Sizin planınız olmalıdır. Buna görə yanğın həyəcanı siqnalı almalısınız. Uşaqla Novruz barəsində danışırsınız. Şamın düzgün istifadəsini düşünürsünüz. Amma həm də ki, Tamir xanım, uşağı yanğından da lap uzaq tutmaq lazımdır. Bəzən elə şeylər var ki, uşağı göstərmək lazımdır hətta. Ki bilsin ki, bax, bu budur, bu budur, bu budur. Yəni, bunu görmək, çünki ilk dəfə olaraq uşaq nəyəsə görəndə artıq qorxa da bilər, nəyəsə çəkinə bilər, özünü idarə eləməməyə bacara bilər. Ona görə də düşünürəm ki, lap onu çox uzaqdan saxlamaq olmaz ki, yox, bax, buna baxma, bunu eləmə, bundan qıraqda dur. Tamamilə doğrudur. Siz istəmirsiniz ki, uşaq oddan qorxsun, nifrət etsin, sizə lazımdır ki, nə etməsini bilsin, sizinlə olsun, təhlükəsiz olsun. Düzdür, həmçinin fərqlər. Hərdən ola bilər ki, sizin uşağınız onlardan istifadə etmir, amma başqa bir uşaq edir və siz ayıq olmalısınız. Siz getdiyiniz zaman kimsə ona ata bilər, üstünə düşə bilər. Fərqlərlə çox şey baş verə bilər. Ələxsus əldə qayırma fərqlər, uşağın təhlükəsizliyi sizlikdir, bunu unutmayın. Uşağı evdən siz çıxartmısınız. Siz yanğın söndürənlərə zəng etmirsiniz. Kiminsə yanğını söndürəcəyini gözləməkdənsə təhlükədən çıxarırsınız uşağın nənəni. Sonra isə zənglər olur. Çox sağ olun, Tamir xanım. Bax, bu günləri çox düzgün və dəyərli məsləhətlər verdiniz. Bəzi elə olur ki, valideynlər, deməzdim ki, belə deyək, biganə yanaşırlar, amma elə vaxt olur ki, həqiqətən də bir az biganəli valideyn tərəfindən olur ki, bax, belə bir xəsarətlərlə uşaqlar rastlaşanda. Ona görə də mən mütləq elə bir təhlükə nəzərinizdə varsa, uşaqlarınızı qabaqcadan qoruyun, qabaqcadan onlardan danışın, qabaqcadan onları başa salın ki, onlar bu vəziyyətə düşəndə belə nə etməli olacağını bilsinlər. Təşəkkür edirəm, Tanrı. Çox sağ olun. Bir çox valideynlərin giləyləndiyi mövzu odur ki, uşaqların əlindən telefon, planşet düşmür. Tamamilə internetdən uzaq qalmaq mümkünsüzdür axı. Amma uşaqların nəyə baxacağına yönləndirə bilərik. Onları zərərli informasiya almaqdan qoruya bilərik. 1. Dünya muzeylərini virtual gəzə bilərik. 2. Müxtəlif ölkələrin paytaxtlarını, dağlarını, çaylarını öyrənə bilərik. 3. Müxtəlif ölkələrin dilini öyrənə bilərik. 4. PDF kitablar yükləyib kitab oxuya bilərik. Bir sözlə, planşetdən də, telefondan da faydalı istifadə eləmək olar. Bəs görəsən, mənim qonağım da belə problemlərlə qarşılaşır? Çox maraqlıdır. Gəlsin müzakirə eləyək. İstedadlı, sevilən aktor, gözəl ata Səmimi Fərhad oğlu ilə bizim qonağımızdır. Artıq qonaqlarımız studiyadadır. Səmimi, gəlin, gəlin.
Xoş gəlmişsiniz. Xoş gününüzə gəlin. Təşəkkür edirəm. Buyurun, əyləşin. Necəsən? Nasıl necəsən? Yaxşı, necəsən? Yaxşıyam. Gəl, əyləş burada. Aha. Hər şey yaxşıdır. Bəli. Bu günləri bizim qonağımız, dəyərli, mənim ən sevdiyim aktyorlardan biri Səmi Fərhaddır və oğlu Arslan. Bu günləri tamaşaçılarımız Səmi bəyi bir ata kimi tanıyacaqlar. Çünki biz Səmi sizi artıq tanıyırıq bir gözəl aktyor kimi. Hətta siz o aktyorlardan birisiniz ki, hansı ki, nəinki Azərbaycanda, dünyanın müxtəlif ölkələrində də filmlərdə oynamışsınız və həqiqətən də çox uğurla nəticələr filmləri biz görmüşük. Hətta bu yaxınlarda da mən bir trailer gördüm ki, siz orada Rusiyada... Serial idi, 12 serialıq serial idi aktyor adında. Fəxrəddin Manafov, bir də mən Azərbaycanda iki aktyor təsdiqlənmişdi o serialı. Biz gördük, çox fərəhləndi, belə çox həqiqətən də belə başqa ölkələrdə bizim sənətkarlarımızı görəndə həqiqətən də belə çox qəribə, yaxşı bir belə deyə də his gəlir insana. Biz keçək öz söhbətimizə, Səmmi. Keçək. Səmmi bəyi biz atalıq testindən keçirək. Keçirək, Arslan. Bəli. Cavabları deməmsən ki, atırıq. Yox. Arslan ol. Səmmi bəy, xayiş edirəm, orada oturun, əyləşin kresloda və biz başlayaq bizim testlərimizə. Arslan maşın alsa, hansı rəng maşın alar? Qara. Bunu bilmək çox asandı, qara. Niyə? Bilirəm də, oyuncaqlarının seçimindən, rəqbət elədiyi maşın markalarının rənglərini bilirəm. Qara rəngini. Qara rəngi sevir. Keçək ikinci suala. Arslanın ən yaxın dostunun adı nədir? Mənim ən yaxın dostumun adı Xəyaldır. Arslan o qədər itici uşaqdır ki, inanmıram heç onun yaxın dostu olsun. Var amma. Var? Var. Bu müəlliməsini bilirəm. Şəhla müəlliməni sevir. Aha. Onu bax, dəqiq bilirəm. Hətta onu xətirinə, of, riyaziyyat fənnini də çox sevir. Bəs dostunun adını bilmək? Dostunu bilməm, yalan deyərim. De, de Arslan, de Xəyalsın. Xəyaldır dostunun adı. Artıq bilmirəm, heç üçüncü sualı verim, verməyim. Çünki artıq üçüncü suala bu dəqiqə cavab verdin sən. Hansı fən daha sevdiyi fəndir? Yəni, artıq başa düşdü ki... Mən riyaziyyatı daha çox sevirəm. Bəli, riyaziyyat fəndir. Riyaziyyat fəndir. Elə də ki, yazıb. Riyaziyyat fəndir ən sevdiyi fəndir Arslanın. Dördüncü sual. Arslan səyahət etmək istəsə, birinci hansı ölkəyə gedər? Mən Dubaya gedərəm şəxsən. Hara getmək istəyirsən Arslan? Niyə deyim? Demir sən. Yəqin Dubay olur. Düzdür. Görsən necə sizə yaxşı tanıyırəm, Arslan? Bəli. Sonuncu sualımız. Arslan evdə pullarını harada gizlədir? Atamın, anamın mənə verdiyi pulları kassada gizlədirəm. Bax, onu bilmirəm. Amma bilirəm, haradasa gizlədir. Bilsəm, əlim aşağı olandan mən də onun kassasına müraciət edəyərdim. Hətta? Hə, bilməmişəm. Deməmişsən artıq ya? Yox. Haradan bilsin onu da. Heç deməyək, hə, məncə? Məncə. Məncə də deməyək. Cavabı yazın, amma deməyək. Yox, mən özüm axtarış eləyərəm. Hə, amma yəni bu sualı mən, belə deyə də, heç saymayaq. Çünki sən artıq istəmədin ki, o bilsin. Heç bilməyə də lazımdır, belə də ki. Deməli, Səmmi, siz 5 sualdan 3-nə tam dəqiq olaraq cavab verə bildiniz. Yəni, bu həqiqətən çox gözəl nəticədir. Çox gözəl nəticədir, yəni. Bildiyiniz çox gözəl nəticədir. İndi isə siz keçin yerinizə və biz keçək ailəvi atabala suallarına. Arslan, ilk sualım sənədir. Səmimi bəy necə atadır? Yəni, hansı xüsusiyyətləri məsələn, ata məsələn, nədə yaxşıdır? Bəli, yumuşaq davranır. Yumuşaq davranır. Anlayır səni? Bəli. Siz atayla daha çox atabala kimisiniz, yoxsa dost kimisiniz? Dost yox, qardaş. Qardaş kimisiz, hətta. Mən təki övlad olmuşam, qardaşım olmayıb, iki bacım bir qardaşıyam. Elə bir həmişə arzulayırdım ki, özümdən kiçik qardaşım olsun. Nə gözəl. Elə-belə Arslan onu əvəz edir, kiçik qardaşım kimidir. Amma nələri bölüşürsünüz Arslandan, Səmimi? Çox şeylər bölüşürük. Məsələn, hansı? Yaşına uyğun olaraq çox şeylər bölüşürük, yaşı çərçivəsində. Aha. Deməli, elə çıxır ki, sən ailədə tək olmuşsan, tək oğul övladı olmuşsan və indi də tək oğul övladın var. Bax, daha çox tərbiyəsində nəyə üstünlüklər verirsən? Arslan son dərəcə qabiliyyətli, qanacaqlı, əxlaqi yerində bir uşaqdır. Ətrafda, kənarda
adam içində özümü davranışları. Şahid olmuş. Bəli, hər tərəfli Arslanla xeyli razıyam. Bir narazı olduğum cəhətlər var. Onlar da yaşı ilə bağlıdır. Müəyyən yaş dönəminə çatanda yəqin özü anlayar, başa düşər. Arada sözümüz səhvləşir, arada planşetini alıram əlindən, arada icazə vermirəm. Çox vaxt üzümü gec-gec görür, çox vaxt üzümü görmür deyə çox sərbəstdir, çox rahatdır. Mən çəkilişlərdə oluram, birdən görürsünüz əyalətdə gedirik 10 gün, 15 gün, hətta bir ay, ay yarım qaldığımız olur. Ondan sonra məsələn siz dediniz, bayaq dediyiniz kimi ölkədən kənarda el olub 3 ay getmişəm, olmamışam. Tərbiyəsi ilə deyim sizə çox belə vaxt ayırıram, məşğul oluram. Yox, elə çox belə siz deyən o dərəcədə üzərinə düşməmişəm. Elə bil qurban olum Allah ilə anadan gəlmə proqramlaşdırılıb mən istəyən kimi. Bax, bəlkəm deyirəm ki, səmimi, haradasa Arslanda yaradıcı tərəfdən nəsə görürsən və yaxud yoxdur, ümumiyyətlə. Var, istəmirəm. Ha, var, amma istəmirsən. Meyillidir, istəyir. Meyillidir. Nəyə meyillidir? Ümumiyyətcə, incə sənətə bir ara rejissorluğa meyilli idi. Belə aktyorluğa indi-indi istəyir nəsə arada belə müəyyən sözlərindən başa düşürəm. Tam olaraq hələ fikrini o barədə ifadə eləməyib, deməyib, amma hiss eləyirəm ki, oyunları da müzakirə eləyir. Baxdığı bir hansı bir filmdə falan da baxıram ki, artıq aktyor oyununa da müdaxil eləyir, qarışır, öz fikirlərin deyir. Bəs fikirləri üst-üstə düşürsən? Düşür. Zövqlü tamaşasıdır. Yaşına baxmayaraq çox zövqlü tamaşasıdır. Maşallah. Bax, Arslan, atanda məsələn hansısa bir filmdə görürsən və yaxud hansısa bir çıxışı ilə görürsən, məsələn, nəyə diqqət edirsən? Atamın oynadığı rollara. Rollara. Bax, nəyə diqqət edirsən? Nədən məsələn narazı qala bilərsən bax, atanın rolundan və yaxud onun obrazından? Narazı qala bildiyin şeylər var? Yox. Yox. Hamısını bəyənirsən? Bəli. Amma bir dəfə birinə baxanda, deməyəcəm hansı filmdir, bir də ata elə bil yola vermirsən. Elə bil, hətta. Sən mi? Bax, oğul atasısan, oğlun var və bu zamanda ümumiyyətlə həm qızları, həm oğlanları böyütmək çox çətindir. Həqiqətən olduqca çətindir. Olduqca çətindir. Nəyə daha belə deyək də, üstünlük versən tərbiyədə? Hansı qadağalar daha doğrusu qoyursan uşağa? Demək olar ki, qadağa qoymuram. Qoymursan. Deməli, belə bir anlayış var da. Yəni, məsələn, 7 yaşına qədər uşağa ümumiyyətlə olmaz deməməlisən. Qarşısındakı maniyəni götürə bilirsənsə, götür. Amma olmaz, cızza, nə bilim, nəsə, belə şeylər falan. Mən biraz sərbəst böyüməyini istəmişəm. Sonra 7-14 arası müəyyən artıq mən də üzərimə düşənləri eləyirəm, hansı ki 14 yaşına qədər eləyəcəm. Bir də 14-dən 21-ə qədər Arslanı müəyyən sürprizlər gözləyir olsun. Atası tərəfindən tənbihləmə. Özüm çox dəcəl uşaq olmuşam, atamı çox incitmişəm. Laçında böyüyüb, boya başa çatmışam. Meşəyə gedirdim, çayda çimməyə gedirdim. Nigaran qalırdılar, aman zaman bir oğul uşağı olur. Çox narahat qalırdım. İndi başa düşürəm. Valideyn olandan sonra onları indi dərk edirəm ki, onlar həyəcanlanırmış, narahat olurmuş. Axşam düşür, gecə düşür. Uşaq meşədən gəlir. Narahat olurlar da, bunun ayısı var, çatqalı var, laçın kimi bir yerdə yəni. Bax, ata bilirsən də, çətin iş deyişdir. Görürsən də, yəqin ki, o aktorluq nə deməkdir. Gecəyə gedər çəkilişlər, nə bilim, qastrollər falan. Bax, evə gələndə birdən nəsə keyfi pozulub gəlir, tam kirsti gəlir. Onu necə tutursan, onu necə bilirsən? Gözündən, sonra danışığından. Bax, məsələn, onu hiss eləyəndə sən nəsə bir şeylə eləyirsən ki, atanın gözünün qabağına görsən məsələn və yaxud gəlib atanı məsələn qucaqlayasan. Hə, atanı qucaqlayır. Qucaqlayırsa atanı, hə? Hə, onda da hər şey yaxşı olur. Hə, sən mi? Yaxşı olur hər şey. Həlbis. Deyirlər ki, oğul ataya daha çox bağlı olur. Sizə necədir? Hə? Bəli. Elədir? Bizdə belədir, amma mən anama bağlı olmuşam. Anama daha çox bağlı olmuşam. Mənim anam telefonçuydu, poçta işləyirdi. Yəni, çox strateji əhəmiyyətli bir yer idi poç, müharibə vaxtı. Son elə bil poç vurulan günə qədər orada olub. Vəzifədə olub. Və iş başında olub, hətta yaralanıb da. Ananız hətta yaralanıb. Müharibə veteranı.
Ay Allah. Atam döyüşdü. O da arxa cəbhədə döyüşüb də. Atam ön cəbhələrdə döyüşəndə o da arxa cəbhədə öz borcunu yerinə yetirib. Son olaraq valideynlərə məsləhət kimi nə deyə bilərsiniz? Valideynlər həmişə narahat olur uşaqların tərbiyəsi ilə, ümumiyyətcə nə cür yetişmələri ilə bağlı çox narahat olurlar. Deyirlər, hər şeyi birdən düzəltsinlər. Məncə hər şeyi zamanına, axarına buraxsaq, o demək deyil, indi uşağı da başlı başına buraxaq, elə yox. Amma biraz biz insan olaraq qadağaya qaçırıq. Nəyi ki olmaz deyirlər, bizə maraqlı gəlir ki, görəsən, niyə olmaz? Mənə, məsələn, balaca vaxtda daim bir saat bağışlamışdı. Amma saatı, axı mən niyə sındırım? Veriləndə evdə mamagil baxdı, dedi ki, bu dayının saatı deyil. Dayım da onu elə bir Rusiyadan almışdı. Gələndə gətirmişdi. Bir-iki il taxdı, sonra mən istədim, məndən keçə bilmədi. Verdi, evdəkilər də məhətlər qaldı ki, dayım sevimli saatıdır, dayım bunu nə əcəb mənə verir. Bax, sındırma ha. O söz mənə beynimdə taxıldı, qaldı ki, niyə sındırmalıydım ki, axı mən? Niyə sındırma? Yəqin bunun içində nəsə var. Qoydum çəkicin altına, qırdım, açdım cəni, baxdım ki, o heç nəyini, bir-iki dəmirdim də var, fırranır belə. Bax, bu əslində psixologların çox gözəl bir misalıdır ki, uşağa qadağa eləmək olmaz, uşağa başa salmaq lazımdır. Nəyə ki, olmaz deyirsiniz, uşaq can atır ona ki, niyə olma, o niyə var, onun içindəki o niyə baş qaldırır ki, hə, bildim olmaz, eləməyəcəm, yaxşı. Amma niyə, o niyə baş qaldırdısa, artıq o qadağalar yaddan çıxır, uşaq istədiyini eləyir. Deməli, Arslan, ata sənə qadağa qoymur. Xeyr. Qoymur qadağa. Bəs yeməkdə qadağa qoymur sənə? Xeyr. Məsələn, şokolad yeməyində qadağa qoymur. Xeyr. Yox, əksinə istədiyi şeylər, yalnız öz istədiyi. Bu adam yemək yemir. Yox, niyə görə soruşuram? Bu adamın öz sevdiyi müəyyən şeylər var, onları yeyir. Mən niyə görə şokoladı soruşdum? Ona görə ki, bizim baş sponsorumuz dadlı ləzzətli Şoki Moki. Məsələn, hədiyələri var. Sən sağ ol. Evdə nuş eləyərsən inşallah. Bax, bu sənin şokolad hədiyəndir. Təşəkkür edirəm. Arslan, çox sağ olun, mənim balam. Çox sağ olun. Çox sağ olun, var olun. Bax, belə. Siz sağ olun. Dostlar, xüsusilə də uşaqlı analar. Hər birimizin evində ilkin tibbi yardım çantası olmalıdır. Həm də uşaqlara necə ilk tibbi yardımı eləməliyik, onu da öyrətməliyik. Sağ olsun. Birdən uşağın başına, dostunun başına nəsə bir iş gələ bilər. Əlbəttə ki, hər bir uşaqlı evdə həm də bol vitaminli Şoki Moki olmalıdır. Şoki Mokisiz bir günümüz olmasın. Mən gedim Osmana, ilk tibbi yardımı necə eləmək lazımdır, onu öyrədim. Siz də indi elə bu barədə uşaqlarınızı məlumatlandırın. Gələn görüşlərə dək.